Sən ki sənin dərin ananın dərisindən 8 dəfə incədir. Uşaq bezlərimiz dərin üçün əladır. 2 super hopturan zona və millərlə yastıqcıqlar yeni dizaynımızın qəhrəmanı ayı balası kimi yumşaq və zərifdir. Huggies Elite Soft uşaq bezləri. Biz səninləyik, balaca. Pasiyentlər yanıma bu problemlə gəlirlər. Diş həssaslığı problemi olanlara deyirəm ki, bunu həll edə bilərik. Sensodinin effektiv olması kliniki və elmi cəhətdən sübuta yetirilib. Mən Sensodin tövsiyə edirəm, o effektivdir. PNG-dən çempionlara layiq hədiyələr səni gözləyir. İndi sən də ən az 10 manat dəyərində PNG məhsulları al, qəbzin şəklini fürsət yanında nöqtə.com saytına yüklə, Toyota Highlander hibrid avtomobili və çoxlu sayda möhtəşəm hədiyələrdən qazanmaq şansı əldə et. Nə qədər çox alış-veriş, o qədər çox şans. Gedəni var, görüşdən gələni var, kövrəni bağlayanı, ürəkdən güləni var. Sonbahar yarpaqları saral. Final şair klasik musiqi kimidir. İllər dəyişsə də dadı və keyfiyyəti dəyişmir. Dünyada final şair, o bir klasikadır. İç, skan et, qapağın altındakı kodları web-saytda qeydiyyatdan keçir və eksklüziv musiqi təcrübəsi yaşamaq şansı qazan. Həyatın məsuliyyətlərindən yorulduğunuzda dayanın. Özünüzə layiq olduğunuz zamanı bəxş edin. Yeni Pürsaz duş gelləri möhtəşəm ətri, təbii tərkibi ilə sizi valeh edər. Bol köpüyü ilə yapışqanlılıq hissi buraxmadan təmizləyir, qurutmadan nəmləndirir. Təbiətin füsünkar aləmində özünüzü yenidən kəşf edin. Pürsaz ilə anı hiss edin. Duşda yenilənmə anınız xüsusi zövqə çevrilsin. Pürsaz, anı hiss et. Həyəcan və innovasiya dolu yeni bir dövrdə. Vaxel hər an yanında. Ardalı yerlər, yerlər, işte kolaylık buna derler. Seni bilir. Artıq yer silmək çox asandır. Slipi yer təmizlik safidir.